Ukrayna silahlı qüvvələri Seym çayı üzərindəki körpünü dağıdıb. Bu barədə Rusiya mətbuatı zabitlərə istinadən məlumat yayıb. Ukrayna tərəfi hazırda körpüləri dağıdır və Rus bölmələrinin maddi texniki təminatını kəsir. Qluşkovski rayonunun bir hissəsi ilə artıq əlaqə kəsilib. Bunlar Tiotkino, Popovo, Lejaci, Volfino və təxminən 27 digər yaşayış məntəqəsidir, deyə məlumatda qeyd edilib. Həmçinin regionda olan hərbi müxbirlər təlaş içində 700 rus əskərinin mühasirəyə alındığını yazır. İddia edilir ki, Ukrayna ordusu Kursk vilayətinin Qluşkovski rayonunu ələ keçirməyi planlaşdırır.